Moldovanın paytaxtı Kişinyovda Avronyes Parlament Assambleyasının 10-cu sesiyası keçirilib. Sesiyanın yekun sənədinə Ermənistan nümayəndə heyət tərəfindən 12 dəyişiklik təklif olunub. Dəyişikliklər Laçın koridorunun açılması, Dağlıq Qarabağın blokadadan çıxarılması, Azərbaycan ordusunun Ermənistan ərazisindən çıxarılması, ATƏT Minsk qrupunun aktivləşdirilməsi kimi çağırışları əhatə edib. Azərbaycan nümayəndə heyətinin həm iki tərəfli görüşlərdə etdiyi səylər, həm də komitə və plenar iclaslarda çıxışlarda gətirdiyi argumentlər nəticəsində Ermənistan nümayəndə heyətinin bütün layihələri assambleya nümayəndələri tərəfindən rədd edilib.